Birləşmiş Krallıq isə vətəndaşlarının Livandan mümkün təxliyəsinə hazırlaşır. Bu məqsədlə Aralıq dənizinin şərqinə Kipr adasına 700 əsgər göndərir. Bu vasitə ilə Beyrut limanından insanları çıxarmaq daha müvafiq hesab olunur. Xatırladaq ki, 2006-cı ildə İsrail-Hizbullah müharibəsi zamanı 10 minlərlə əcnəbi ticarət və hərbi gəmilərdən ibarət donanma vasitəsilə dəniz yolu ilə Kiprə evakuasiya edilib. Onda qeyd edək ki, Birləşmiş Krallıq Kiprdə bəzi hərbi hava baza ərazilərini hələ də özündə saxlayır.